EEG elektroensefalografiya beyin qabığının funksional aktivliyini müayinə edən metoddur. EEG bütün yaş qruplarına aparılır. Buna aiddir yeni doğulmuşlar, uşaqlıq dövrü, pubertat dövrü, gənclik, cavanlıq, tam qocalıq yaşına qədər. Elektroensefalograma müayinəsi müxtəlif xəstəliklərdə aparılır və hər yaş qrupunda bu xəstəliklər öz göstəricilərində vardır. Yeni doğulmuşlarda neonatal qıcolmalar, uşaqlıq dövründə nitqin geriləməsi, əqli inkişafın geriləməsi zamanı autizm problemləri olduqda və epilepsiya xəstəlikləri zamanı istifadə olunur. Yetkin şəxslərdə bayılmalar, huş itirmələr, sinkopadı, epilepsiya xəstəliyinin müxtəlif paroksimal hallarla differensiasiyası aparılır. Elektroensefaloqrama müayinəsi iki şəraitdə aparılır: passiv oyanıqlıq zamanı və yuxu zamanı. Passiv oyanıqlıq adətən gündüz zamanı çəkilir və təxminən yarım saat çəkir. Bunun üçün başın təmiz dərisinə elektrodlar düzülür və çəkiliş aparılır. Yuxu isə gündüz ola bilər və gecə ola bilər. Gündüz yuxusunun çəkilişi üçün xəstələri adətən gecə yuxusundan saxlayırıq. Buna deyilir gecə yuxusunun deprivasiyası və səhər-səhər xəstə yorğun başla çəkiliş çəkilir. Və bir də ola bilər gün ortalar uşaqların yuxu zamanı gündüz çəkilişi çəkilsin. Gecə zamanı isə xəstə gecə gəlir stasionarımızda qalır və ona bütün gecəni gecə yuxusu çəkilişi aparılır. Bütün bu çəkilişlər hamısı video monitorinqində müşahidə olunur. Çünki xəstədə hər hansı bir qeyri-iradi hərəkət ola bilər və yaxud tutma ola bilər ki, o da bizdə videoya çəkilir və sonra xəstəyə disk şəklində verilir. Bütün bu çəkilişlər zamanı əvvəlcədən oyanıqlıq, sonra yuxu və yuxudan sonraki oyanıqlıq çəkilir.